Bugün Seyid Şunskinin adı anadan olmasından 135 il ötür. Zəngin yaradıcılıq yoluna malik, Qarabağ Xanəndəli Məktəbinin ən böyük simalarından olan Seyid Şunski musiqi xadimi, pedaqoq, xalq artisti, əməkdar müəllim kimi Azərbaycan milli musiqi mədəniyyətinin inkişafında çox mühüm rol oynayıb. Onun xanəndə kimi tanınmasında Azərbaycan mədəniyyətinin beşiyi olan Şuşa mühiti həlledici rol oynayıb. Seyid Şunski ifa üçün mürəkkəb muğam olan cahargahı xüsusilə böyük məharətlə oxuyardı. Onun xanəndə kimi yetişməsində böyük təsirə malik Cabbar Qaryağdıoğlu Seyid Şunskini Şərq musiqisinin incisi adlandırıb.